Çox işləyirəm, amma hələ də maddi azadlığa çatmamışam. Ağlım keçəndən orada-burada çalışıram və davamlı məşğulam. Həyat yaşamağa vaxtım yoxdur. Fəqət yenə də pulum yoxdur deyirsənsə, bu video sənin üçün. Çox işləmək və çox qazanmaq əslində bir-birinə çox da bağlı deyil. Ümumiyyətlə çox qazanmaq çox işləməkdən yox, sistemli işləməkdən keçir. Bu sözləri çox eşitmisən, indi mən daha detal inəcəm. Bəs ağılla işləmək üçün lazımi sistem və strategiyalar nələrdir? Birinci, sənin zehin modelin bunu dəstəkləməlidir. Mütləq zehninlə və özünlə işləməklə başla. Çünki əgər zehnində hələ də çoxlu çarpaz inanclar, buna dair dərin düşüncələr, qorxular, səni geridə tutan fikirlər varsa, irəli getməyin getdikcə çətinləşəcək. Növbəti isə strategiya məsələsidir. Bunu isə mütləq öz sahən üzrə ən peşəkar variantda hazırlamağın və addımlamağın lazımdır. Hə, okey, illa başlayanda mükəmməl yola çıxmağa ehtiyac yoxdur. Fəqət yolda nə qədər professionallaşsan və nə qədər daha yaxşı strategiya yazsan, o maddi azadlığı o qədər daha yaxşı təsir eləyəcək.